Yevlaxda keçirilən görüşdə əldə olunan razılaşmalar çərçivəsində Qarabağdakı silahlı erməni birləşmələri silah və sursatlarını təhvil verir. Bu barədə Rusiya sülh məramlı kontingentinin Telegram kanalı məlumat verib. Qeyd edilib ki, proses Rusiya sülh məramlılarının nəzarəti altında keçirilir. Artıq 800-dən çox atıcı silah, qumbara atan, mina atan və digər odlu silah arsenalı təhvil verilib.